Daxili İşlər Nazirliyinin əməkdaşları tərəfindən narkotik tərkibli bitkilərin kultivasiyası ilə məşğul olan, eləcə də qanunsuz olaraq odlu silah sursat saxlayan şəxslərin aşkar edilərək cinayət məsuliyyətinə cəlb edilmələri istiqamətində əməliyyat həyata keçirilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, Nazirliyin baş mütəşəkkil cinayətkarlıqla mübarizə idarəsinin əməkdaşları Novxanı Bağlar massivində həyata keçirdikləri əməliyyat zamanı əvvəllər məhkum olunmuş Qurban Sultanov saxlanılıb. Onun qeyd edilən ünvanda yaşadığı evin həyətinə baxış zamanı yaş vəziyyətdə çəkisi 112 kg olan 2470 qədəd narkotik tərkibli çətənək yolu aşkar edilib. Həmin şəxsin evindən isə ümumi çəkisi 34 kg 500 gram qurudulmuş marixuana və 2 ədəd elektron tərəzi aşkar edilib. Baş idarənin əməkdaşlarının Sabunçu rayonu Maştağa qəsəbəsində həyata keçirdikləri digər bir əməliyyat zamanı paytaxt sakini Rahim Ağayevin yaşadığı evin həyətinə baxış keçirilib. Əməliyyat zamanı oradan 255 ədəd agrotexniki qaydada qulluq edilmiş çətənə bitkiləri aşkar edilib. Baş idarənin əməkdaşları tərəfindən keçirilən sonuncu tədbir zamanı isə qanunsuz olaraq odlu silah sursat saxlayan şəxs tutulub. Əməliyyat zamanı Bərdə şəhər sakini əvvəllər dəfələrlə məhkum olunmuş Azər Süleymanov saxlanılaraq istintaqa təqdim edilib. Onun paytaxt ərazisində yaşadığı evə baxış zamanı bir ədəd Makarov markalı tapanca, həmin odlu silaha məxsus 35 ədəd patron aşkar edilib. Qeyd edilən faktlarla bağlı baş idarədə Cinayət Məcəlləsinin müxtəlif maddələri ilə cinayət işləri başlanılıb və təqsirləndirilən şəxslər barəsində Nərimanov rayon məhkəməsinin qərarı ilə həbs qəti imkan tədbirləri seçilib. Hazırda qeyd olunan hüquqa zidd əməllərin tam və hər tərəfli araşdırılması istiqamətində zəruri istintaq əməliyyat tədbirləri davam etdirilir.